Dəyərli xanımlar və cənablar, hər vaxtınız xeyirli olsun. Bilirəm, havalar istidir, hal-hazırda istirahət eləməyə yer axtarırsınız. Ən yaxşı istirahət televizorun qarşısındadır. Bax, gördüyünüz kimi studiyamızda çoxlu musiqiçilər var. Bu o deməkdir ki, bugün möhtəşəm konsert olacaq. Yaxşıca əylənəcəksiniz. Yəni, Biraz TV efirdədir. Dəyərli dostlar, bir məlumatı sizə çatdırmaqda səbirsizlənirəm. Heç bilirdiniz ki, ölkəsini ən çox xaricdə hansı peşə sahibləri təmsil edir? Bilirəm, ağlınıza idman gələcək. Yox, idmançılar deyil. Heç aktorlar da deyil. Ölkəsini ən çox xaricdə təmsil edən ifaçılar, starlardır. Onlar böyük konsertlərlə insanların ürəyini fəth edirlər və beləliklə də öz ölkələrini yetərincə yaxşı təmsil edirlər. Bax, indi studiyamıza dəvət edəcəyimiz qonağımız da Azərbaycanı yetərincə xaricdə təmsil edir. Hətta deyərdim ki, birincilərdən hətta birincisidir. Qarşılayın, estradamızın parlaq ulduzu, sevilən starı Nur gəlir! Ürəyimdə sıxıntım dünəndən bugünə Hardasan sevgilim darıxdım Ayrı bir istəyim yox Sevirəm demənə Sənin o sözünə Darıxdım Ürəyimdə sıxındım Dünəndən bugünə Hardasan sevgilim Darıxdım Ayrı bir istəyim yox Sevirəm demən Sənin o sözünə Harda olsan demen gelerim Hiç olmasa seni görerim Canım gözüm azizim Şirinim şekerim Nazlı yarım yaşam hevesim Görməsən Sıxılar ürəyim Qəlb sevincim Mənim tək eşqim Darıxdım, darıxdım Darıxdım, darıxdım Mənə səndən Başqa dərman olan yox Darıxdım Düşünürəm, səni darıxdım Sən mənim çiçəyimsən Ürəyi oxşayan Sənin ətrin üçün darıxdım Harda olsan demən gələrəm Heç olmasa Səni görərəm Harda olsan həmən gələrəm Heç olmasa səni görərəm
gözüm azizim, şirinim, şekerim, nazlı yarım, yaşam hevesim. Bir gün seni görmesem sıkılar yüreğim, gel sevincim benim tek eşkim. Darıktım, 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 darıktım. Mene senden başka derman olan yok. Darıktım, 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 darıktım. Seni görsem diyeceğim sözler çok. O şenlikte, bu şenlikte şirin şirin gülmenimdi, şirin şirin gülmenimdi, benimdi. O şenlikte, bu şenlikte şirin şirin gülmenimdi, şirin şirin gülmenimdi, benimdi. Ötme baykuş çemen de çemenli de çemenli. Nuri, hoş gelmişsin. Hoş geldin. Hemşe sen gelesen. Ben inanırım ki bugün çok samimi, rahat bir söhbət olacak. Ve tamaşaçılara da buradan demek istedim ki, sözün əsl mənasında konsert programı olacak. Bu bayram ərəfəsində, bu güzel günlerde tam vaxtı ki, biraz sıraya baxız. Başka yere gelmeyi lazımdır. Nuri qonağımızdır, bayağıları vurguladığım kimi. Necəsən, neyini? Çok sağ olun, yaxşıyam. İlk önce tamaşaçılarımızı salamlayıram. Mən də inanıram ki, bugün maraqlı bir veriliş olacaq. Mütləq. Başqa cür ola bilməz. Bax, çox verilişlərə çıxmırsan, çox televiziyada, müsahibələrdə olmursan. Ona görə bu dəqiqə tamaşaçılara yetərincə sənin haqqında məlumat almaq istəyirlər və bilirlər ki, mən də maraqlı suallar verəcəm. Amma sual-cavab olmasın. Mən sənə həm söhbət olsun. Bir dost kimi, bir sənətçi yoldaşım kimi istəyirəm səmimi bir ünsiyyət quraq. Sözsüz ki, mənim özümə də həmişə maraqlı olub ki, Nuri musiqiyə necə başlayıb, musiqiyə sevgisi hardan yaranıb? Məsələn, bəzi ifaçılar var ki, xalq artistləri, əməkdarlar, fərq etmir. Hər dəfə onlar, məsələn, bəziləri deyirlər ki, evdə musiqiçi ailəsində böyümüşük. Bəziləri deyir ki, mənim atamın həkim olsa sevgiyə, musiqiyə sevgisi var idi, məni də yönləndirdi o tərəfə. Səndə necə olub bunlar? Yox, bizim ailədə musiqiçi olmayıbdı. Anam həkim olub, atam da. O vaxt Sovet hökumətinin vaxtında dövlət işində işləyibdi. Mənim musiqiçi olmağım, yəni heç onlar heç əvvəl, öncədən heç düşünməzlər ki, mən musiqiçi olacam. O dövrlə elə bir dövr idi ki, mənə eləyər ki, hətta qoymazlar. Bəlkə deyər ki, təbii ki, sən elə bir ailədən çıxımda musiqiçi nədir? Var idi axı o vaxt elə söhbətdə. Atam kəsinliklə buna mane olurdu, amma musiqiyə mənim ilk həvəsim, demək olar 6 yaşımda atam balaca qarmoşkalar var idi, alıb gətirmişdi. Mən evdə onu belə dartışdıra-dartışdıra xoşum gəldi. Yəqin timsak genada görmüşdün onu. Hə, onun da 3 idi, yoxsa 4 dənə düyməci var idi. Əslində, papam dedi ki, gəl səni qoyaq musiqi məktəbinə, qarmona get. Duyumu yaxşı olsun deyə. Musiqidən bir anlayışı olsun deyə məni o musiqi məktəbinə göndərdilər, orada oxudum. Sonra Qarmona getdim, Culfa rayonunda. Sonra yavaş-yavaş mən gördüm, özüm hiss elədim ki, mənim özümə bu xoş gəlir. Evdə də atam, anam, yenə deyirəm, məni başqa yerə yönləndirirdilər. Amma mən bu yolu seçdim, peşman da deyiləm.
Yəqin ki, uzun illərlə, yəni bugünkü mərhələyə çatmaq üçün çox çətinliklər keçmisən. Yəni, böyük bir məktəb görmüsən yəqin ki. Təbii ki, indi hələ keçirik. Mən YouTube-da sənin bir neçə mahnı dinlədim və marağıma səbəb oldu komentlər. Komentlərə baxanda gördüm ki, burada nəinki Azərbaycanlar, başqa-başqa ölkələrdən insanlar sənə əməli baş komment yazdı və o qədər fərqli dillər var idi ki, bəzilərini heç başa düşmürdüm nə yazırdılar. Smiley-lərlə başa düşmürdüm ki, onlar da sevirlər səni. Niyə səni xarici millətlərdən insanlar dinləyirlər? Niyə səni? Onu mən bilmirəm, niyə dinləyirlər. Yəqin ki, bizim Azərbaycan musiqisi o həmin o dinləyən xalqların musiqisi ilə uyğun gəlir, ya onlara xoş gəlir. Mən bunu fikirləşirəm. Özbəkistanda yaşayan insanlar, Türkmenistanda, Dağıstanda, Gürcistanda, təbii ki, Gürcistanda Azərbaycan bizim millətin nümayəndələri çoxdur. Türkiyədə mənim mahnılarıma qulaq asır. Belə. Bax, indi səhnədən, ifalardan, pozitivdən danışdırmışkən, mən istəyirəm ki, hələ keçək ikinci ifalarımıza. Zənnimcə, qızım, bir də mənimsən mahnısı gəlir zənnimcə. Kızım, sensiz olmasın bir günüm, hesaplarla dolar önüm, sensen benim ətirli gülüm. Kızım, yeryüzünde güzeller çok, sənə bənzər bir gözəl yox, bir mələk yox. Qızım, qurban olaram səsinə, qulaq asın nəfəsinə, sil gözünü, ay üzünü, gül üzünü. Sən nə qədər büyüsən də, mənim gözümdə hər zaman uşaq kimi qalacaqsan. Məni başa düşəcəksən, nə vaxt ki sən özün övlad sahibi olacaqsan. Sən nə qədər büyüsən də, mənim gözümdə hər zaman uşaq kimi qalacaqsan. Məni başa düşəcəksən, nə vaxt ki sən özün övlad sahibi olacaqsan. Kızım, sen atanın dünyasısan, hayatımın mənasısan, her gecemin şirin rüyasısan. Sene her an Allah'ım olsun ya, yüreğde arzularım var, dileğim var. Senin aylar illere düşecek, bugün yadına düşecek, hatireler görüşecek. Sen ne kadar büyüsen de,
Benim gözümde her zaman uşak kimi kalacaksan, beni başa düşeceksen, ne bak ki sen özün evlat sahibi olacaksan. Sen ne kadar büyüsen de benim gözümde her zaman uşak kimi kalacaksan, beni başa düşeceksen, ne bak ki sen özün evlat sahibi olacaksan. Aylar öter, iller geçer ve ele bir gün gelir ki yanında olma rağmen. Dualarını eşidip yuhularına gelerim, senden nigaran kalmaram. Gel seninle eşkimizi tesvir eder, tut elimden uzaklara çıkıp gider. Dünyanı kurak sevgiyle, bir hatire var her biriyle. Gülümse benimse, her dakikam, her saatim, her günüm sen. Her dakikam, her saatim, her günüm sen. Mene olmadı senden en aziz, görünür göze hoşbeklimiz. Heyecanlı olan her ikimiz seninle. Bugün bir nağıldı, neşe günleri koyduk geride. Elimi yüreğim dirisi de, bu gece bu megamda yeniden sevgimiz doğdu senin. Gözlerinden hissedirem sevincini, hatırladı bakışların birincidi. Kalbim alışıp yandı benim, sevgim sana kurbandı benim. Gülümse benimse, her dakikam, her saatim, her günüm sen. Her dakikam, her saatim, her günüm sen. Mene olmadı senden en aziz, görünür göze hoşbeklimiz. Heyecanlı olak her ikimiz seninle. Bugün bir nağıldı, neşe günleri koyduk geride. Elimi yüreğim dirisi de, bu gece bu megamda yeniden sevgimiz doğdu seninle. Görünür göze hoşbeklimiz.
Həyəcanlı olaq hər ikimiz səninlə Bugün bir nağıldır Neşə günləri qoyduq geridə Əlimi ürəyin dirisi də Bu gecə bu məqamda yenidən Sevgimiz doğuldu səninlə Gəl səninlə Eşkimizi təsvir edəm Çox qəşəng mahnılardır. Əslində, dəfələrlə qulağa sığın mahnılardır. Qıraqdan onları seyr etmək sənin ifanda bir başqadır, canlı-canlı. Nurəni hamımız ifaçı kimi tanıyırıq, sevirik. Bəlkə də bəstəkar tərəfi də var, yazar tərəfləri də var. Sözsüz ki, yəni musiqinin içində olan insandır. Amma Nurənin fərqli bir tərəfi var ki, hətta məndə evdə belə, anam belə onu izləyir. Yəni, Nurənin fərqli bir kreativ Instagram səhifəsi var, Nuri Pro. Orada dünya multiplikasiyasından, yəni cizgi filmlərinə, istəyir Shrek olsun, Minion olsun, ya musiqili heyvanların musical bir cizgi filmlər olsun, Nuri onu çox fərqli bir şəkildə dublaj edir, öz-öz də səsləndirir. Yəni, haradan bu ideyə gəldi ki, mən boş vaxtımda orada o pozitivə ötürəcəm? Bu mənim üçün bir hobbidir. Boş vaxtlarımda bunları hazırlayıram. Özümə xoş gəlir, özüm sonra bir neçə dəfə ona baxıram, gülürəm. Son vaxtlar biraz aktiv deyil o səhifə, çünki vaxtımız yoxdur baxımdan, amma cəmləşibdir fikirlər, yəqin ki, bu yaxında yeniliklər olacaq. Bilirəm ki, sən çox yaraşıqlı, ardı adına bir gözəl oğlum var. Adı da gözəldir. Çox sağ olun. Vətənə, dövlətə faydalı, ailəyə faydalı bir övlad olsun. Sağ olun. Allah sizinkiləri sağ olsun. Amin. Demək olar ki, mənim oğlumla eyni yaşdadılar. 5 yaşı var zənnimcə. Məndə də bu insan 5 olacaq. Və bu uşaqlarda çox yaradıcıdırlar. Çox sürətli inkişaf edirlər. İndi gözlərin açırlar telefon qabaqlarında bütün proqramları bilirlər, bütün oyunları bilirlər. Mən uşağa, yəni, bunun əleyhinə deyiləm, çox adam deyil ki, gözün ağrıdır, hə? Uşağa qarşı çox ciddisən, yəni, yox. Sənin çox gözəl musiqi ansamblın var, çox mükəmməl insanlara yığmışsın. İskəndər müəllim, Respublika Əməkdar Artisti, məsəl üçün. Komandada olmaq şərti ilə, ən sevdiyim alətdə olmaq şərti ilə deyərdim. Çox güclü bir komanda yığmışsan. Amma nə üçünsə çoxları səndən həmşə skripqalarını istəyirlər, kirayı götürsünlər. Onlarda nə var? Nə səbəbdən götürürlər? Kliplərində ispat eləmək istəyirlər. Bu məlumatı aldın hamısınız. Yəqin, lan məxam sizə bunları verib deyirsiniz. Biz məlumatları aldığımız yeri açmırıq. Mən onu... Lamiyə xan bir dəfə demişdi mənə, bəli. İstəyirlər, yəqin ki, görüntüsünə görə ya onun... Yəni, görüntü olaraq... Görüntüdən əlavə onlar biraz fərqlənir bu birisi skripqalardan. Səslənməsi də onun fərqlidir, yaxşıdır. Birinci növbədə mən belə fikirləşirəm ki, musiqiçi. Musiqiçi, ən əsaslı musiqiçi. Onun barmaqları, ürəyi, yəni bunlar... Əsas budur. Növbəti mahnıların gəlsin, biraz ürəyimizə oxşası, biraz istirahat edək. Mənim üçün yaşa, bir də sənə görə. Sənə görə. Tamaşaçılar bizi gözləyirlər. Allah bizi ayırmasın Birbirinden nəzreyləmişəm Bu mahnını ay sevgilim Eşkimizə həsreyləmişəm Allah bizi ayırmasın Birbirinden Nəzr eyləmişəm Bu mahnını Ay sevgilim Eşkimizə Həsr eyləmişəm
gel oxuya. Bu mahnı bizim üçün bitməsin heç var. Tanrım bizi bir-birimizdən ayrı etməsin heç var. Ayrılanda məndən əlvida demə, qucaqla görüşək sonra ayrılan. Öpsün bir an, keçsin zaman, yenə seninle bir yerde olam. Ayrılanda məndən əlvida demə, qucaqla görüşək sonra ayrılan. Öpsün bir an, geçsin zaman, yine seninle bir yerde olay. Sen var iken hayatımda gözüm hiç kimseni görmez beni. Sana ele aşığım ki könlüm bir gözeli sevmez beni. Sen olmazsan gündüzüm karalıp gece olacak. Hiç bilmirem sensiz hayat benim için nece olacak. Doğrudan ayrılık ölümden beter. Bunu ayrılanda düşürsen başa, lazım olsa ben ölerim. Teki senesizim benim için yaşa. Doğrudan ayrılık ölümden beter. Bunu ayrılanda düşürsen başa, lazım olsa ben ölerim. Teki sen azizim benim için yaşa. Lazım olsa ben ölerim. Teki sen azizim benim için yaşa. Benim senle, senin benle. Benim senden başka kimim var? Alem bilir bu hasreti, kalbimdeki mehabbeti. Alem bilir bu hasreti, kalbimdeki mehabbeti. Hiç haberin yok bu senin, hiç haberin yoktu senin, yoktu senin. Hiç haberin yoktu senin, hiç haberin yoktu senin, yoktu senin. Göller yanır uluz uluz, dolanıram ben yuhusuz. Göller yanır uluz uluz, dolanıram ben yuhusuz. Hiç haberin yoktu senin, haberin yoktu senin, yoktu senin. Hiç haberin yoktu senin, hiç haberin yoktu senin, yoktu senin. Hiç haberin yoktu senin, hiç haberin yoktu senin, yoktu senin. Hiç haberin yoktu senin, hiç haberin yoktu senin, yoktu senin. Seni soruşsalar bir kelime söz diyeceğim. O beni hayata bağlayan adamdı. Sevgi nedir öğreten,
ürəyini titrədən nəfəsimdi, ocağımdı, yuvamdı. Yanağına sızan iki damla yaşını silmədən, üzünü görmədən, səsini duymadan sevirəm səni dəli kimi. Əllərinə toxunmadan, gözlərinə baxmadan, ruhunu ürəyimdə hiss edib sevirəm səni. Sənə görə çox şeydən keçərəm, ürəyinə bir yolla köçərəm, gecə yanına gələrəm, səni götürüb qaçaram, xəyalını göndərməm tərəfə, səni görə bilsəm bir cədəfə, elə pərişan olaram, qanad açaram, uçaram, gecə yanına gələrəm, səni götürüb gedərəm. Yanağına sızan iki damla yaşını silmədən, üzünü görmədən, səsini duymadan sevirəm səni dəli kimi. Əllərinə toxunmadan, gözlərinə baxmadan, ruhunu ürəyimdə hiss edib sevirəm səni. Sənə görə çox şeydən keçərəm, ürəyinə bir yolluq köçərəm, gecə yanına gələrəm, səni götürüb qaçaram, xəyalını göndərməm tərəfə, səni görə bilsəm bir cədəfə, elə pərişan olaram, qanad açaram, uçaram, gecə yanına gələrəm. Səni götürüb gedərəm. Mən bilirəm ki, sənin vətənə qarşı sevgin bir başqadır və bu yaxında konsert də vermişsən Laçın dəhlizində. Çeyinxanlı bir yerdə. Nə təəssüratlar var idi o konsert orada vermək, necə his? Yəni, könüllü yer konsert sözlə ifadə edə bilmərəm, çünki o qədər sevincli idim ki, mən... Qarabağda ilk konsertin idi yoxsa? Biz o könüllülər üçün orada konsertə getdik. Mən Moskvadan uçdum həmin günü, o qədər yorğun idim ki, yəni... Maşında ora gedənə kimi 4 saat, 5 saat yoldur da buradan, Bakıdan ora. Mən bütün yolu yatmamışam. Çünki o yol boyu bütün azad olunmuş torpaqlarımıza baxa-baxa getmişəm. Başqa bir təsəvvür yarandı. Amma əsas yerləri getdim, gördüm. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Allah xalqımızı qorusun. Amin. Daim... Bax, belə gözəl konsertləri Azərbaycan bütün bürgələndər versən, həm otaylı, həm butaylı. Hər tərəfdə konsert verəsən, sən o gözəl səsini hər zaman işitsinlər. Bax, konsert demişkən, 2014-cü ildən bu yana sən dayanmırsan. Yəni, istəyir Bakının özündə Yaşıl Teatr olsun, Heydər Əliyev Sarayı olsun, Sumqayıtı, Gəncəsi. Zənimcə, bu yaxında Qədəbəydi sonuncu konsertin olub. Yəni, bu qədər, hələ mən bundan danışmıram, hələ xaricdə, Azərbaycanın kənarda konsertlər. Yəni, Nuri, bu qədər enerji hardan sən bir, yəni sənin boş vaxtın olur? Yox, təbii ki, bunların hamısı mənim üzərimə düşmür. Mənlə bərabər bir komanda çalışır. Lamiyyə xanım,
əsas demək olar ki, bütün səs işlərimizi görən Vitali, Jane yanımızda, yəni bütün kollektiv musiqiçilərimiz hamısı dəstəyi ilə, yəni bir də ki, mən bu istirahət deyirsiniz, mən istirahət bacarmıram. Mənim istirahətim, mən demək istəyirəm ki, budur. Mən istirahəti öz iş yerimdə görürəm, studiyada görürəm, səhnədə görürəm. Yeri gəlmişkən ifanın vaxtıdır. Həyatımın qadını bir də... Günahkar oxuyacağım. Günahkar. Gəlsin. Gəl, yanıma gözləyirəm, gəl əzizim ver. Əlini mahnımı səslənir bizim bağ. Gözlərimə tək səni görsün gözüm. Gəl, yanıma gözləyirəm, gəl əzizim ver. Əlini mahnımı səslənir bizim bağ. Gözlərimə tək səni görsün gözüm. Bir ömür boyu istərəm səni. Tək mənim ol, hər şeyim ol, can yoldaşım. Xoş günüm dədə, dar günüm dədə. Tut əlimi, sar dilimi, can yoldaşım. Mən sənə görə könlümü qurban verərəm. Yanımda olmaq üçün mən sənə görə. Sən harda olsan gələrəm yanında olmaq üçün. Qəlbimə yazdım adını, həyatımın qadını. Sən mənim göz bəbəyimsən. Qəlbimə yazdım adını, həyatımın qadını. Sən mənim göz bəbəyimsən. Qəlbini necə vermişsən mənə al. Bu ürəyim əmanət olsun sənə biz. Sevgimizi yaşadacağıq yenə. Bir ömür boyu istərəm səni. Tək mənim ol, hər şeyim ol, can yoldaşım. Xoş günüm dədə, dar günüm dədə. Tut əlimi, sar dilimi, can yoldaşım. Mən sənə görə könlümü qurban verərəm. Yanımda olmaq üçün mən sənə görə. Sən harda olsan gələrəm yanımda olmaq üçün. Qəlbimə yazdım adını, həyatımın qadını. Sən mənim göz bəbəyimsən. Qəlbimə yazdım adını, həyatımın qadını. Sən mənim göz bəbəyimsən. Qəlbimə yazdım adını, həyatımın qadını. Sən mənim göz bəbəyimsən. Qəlbimə yazdım adını, həyatımın qadını. Sən mənim göz bəbəyimsən. İndi uzaqlarda gözlərdən irraq. Mənsiz bir yerlərdə xəyallardasam. Sakitcə düşünüb, hər kəsdən uzaq, yasaq sevgimizin yollarında.
qalsam Bilmirəm bugün Yoxsa ki sabah Bəlkə illər sonra qovuşacağım Eşkimiz yasak Bəlkə də günah Bəlkə bunları yaşayacağım Sen mi günahkarsan, ben mi günahkar? Suallar içinde uzaklardasan Eşk mi zamansızdı, biz mi inatkar? Kovuşmaz sevginin sorağındasan Sen mi günahkarsan, ben mi günahkar? Suallar içinde uzaklardasan Eşk mi zamansızdı Biz mi inatkar Kovuşmaz sevginin sorağındasan Sen benden uzak Yaşanan günleri hatırlayarsan Bizi bu muhabbet yaşadırancak Nemsiz zamanlarda sen anlayarsan Bilmirem bugün Yoksa ki sabah Belki iller sonra kavuşacağız Eşkimiz yasa Belki de günah Belki bunları yaşayacağız Sen mi günahkarsan Ben mi günahkar Suallar içinde Uzaklardasan Eşk mi zamansızdı Biz mi inatkar Kovuşmaz sevginin sorağındasan Sen mi günahkarsan Ben mi günahkar Suallar içinde uzaklardasan Eşk mi zamansızdı, biz mi inatkar? Kovuşma sevginin sorağındasan. Sonda ben isterdim senin ürək sözlerini eşidəyik. Tamaşaçılarımız sen dinləsin. Tamaşaçılarımıza can sağlığı arzuluyram. Xalqımıza firavan hayat. Həmişə hoş günler. Tez bir zamanda tamaşaçılarımızla konsertdə görüşəcəyik. Və Azərbaycan televiziyasının rəhbərliyinə və bütün kollektivinə dərin təşəkkürümü bildirirəm ki, bugün bizi həmçinin sizə bugün bizi çağırdınız. Və inanıram ki, maraqlı bir veriliş oldu. İnanıram çox maraqlı veriliş oldu. Bizdə verilişdən çox konsert proqramıdır. Aralarda biraz söhbət edib, yenidən o musiqiləri. Onsuz da tamaşaçılar səbirsizliklə gözüyle ki, növbəti bir ifa yersin. Bildimir, sonuncu mahnın Vətən olacaq. Vətən olacaq. Vətəni sevən,
vətənin ən çətin günlərində öz ürəyi ilə, öz zəhməti ilə vətənin yanında olan Nuri idi. Çox sağ olun. Mahnı gəlsin. Vətən dedin, dönə dönə, dodağımda bir nəğmə sən. Yalnız ürək açdım sənə, yaxşı yaman günümdə mən. Könlüm səndən ilham alır, sevgin ilə dinərəm mən. Qürbət ölkə cənnət ola. Yenə sənə, yenə sənə, yenə sənə dönərəm mən. Sən var olsan məndə varam, göz yaşını silərəm mən. Sənin üçün yaşayaram, sənin üçün ölərəm mən. Canımız bir, canımız bir, atam, anam, balam, vətən. Azərbaycan yenilməzdir, bir alınmaz qalan vətən. Canımız bir, canımız bir, atam, anam, balam, vətən. Azərbaycan yenilməzdir, bir alınmaz qalan vətən. Ana dedim vətən sənə, ilk beşiyim laylam oldu. Tanrı qismət etdi mənə, bu torpaqda, bu torpaqda, bu torpaqda mən doğuldum. Bu dünyada hər sevgi vətən eşqi əzəl olur. Gəzməyə də, ölməyə də yalnız vətən gözəl olur. Qanımız bir, canımız bir, atam, anam, balam, vətən. Azərbaycan yenilməzdir, bir alınmaz qalan vətən. Qanımız bir, canımız bir, atam, anam, balam, vətən. Azərbaycan yenilməzdir, bir alınmaz qalan vətən. Damarında axan qanım, şan şöhrətim, adım sanım. Şən dövranım, xoş əyyamım, vətənim Azərbaycanım. Damarımda axan qanım, şan şöhrətim, adım sanım. Şən dövranım, xoş əyyamım, vətənim Azərbaycan.